Zirvəçi rubrikamızda hər dəfə sizləri gənc və istedadlı idmançılarla tanış edirik. Bu dəfə yaxından tanıyacağımız gəncin adı isə Nihatdır. Nihat Nədəfov 9 sentyabr 2008-ci ildə Bakı şəhərində anadan olub. Uşaq yaşlarından idmana böyük həvəsi olan Nihat futbol, judo, güləş və s. kimi idman növləri ilə məşğul olub. Nihatın üzgüçülüyə gəlməsinə səbəb isə belindəki skalyoz xəstəliyi olub. Həkim məsləhəti ilə üzgüçülüyə yazılan Nihatın uğurları bundan sonra başlayıb. Üzgüçülükdə özünü tapan Nihat zirvə klubunun daxil yarışlarında yaxşı nəticələr göstərib və medalslar sırasına düşməyi bacarıb. Məşqlərdə fəallıq göstərən və çox çalışan Nihat peşəkar üzgüçü olmaq niyyətindədir. Artıq bir yaxdır ki, üzgüçülüklə məşğul olunam. Üzgüçülüyə gəlməm üçün əsas səbəb belimdə skalyoz olduğu üçün. Daha sonra üzgüçülüyü sevməyə başladım və gələcəkdə yaxşı üzgüçülü olmağa çalışıram. İnanıram ki, gələcəkdə yaxşı üzgüçülü olum. İnanıram ki, gələcəkdə ölkəmizin bayrağını üstəyəklərə qaldıracaq. Məşqçi Sevda Cəfərovanın sözlərinə görə, bir ilə yaxındır üzgüçülüklə məşğul olmasına baxmayaraq, Nihat yaxşı nəticələr göstərib və belə davam edərsə, gələcəkdə böyük uğurlara imza atacaq. Nihat artıq bir ilə yaxındır ki, üzgüçülük dərslərinə qatılır. Az müddət olmağına baxmayaraq, Nihat öz istedadını göstərdi və yaxşı nəticələr əldə elədi. Nihat zirvə yarışlarında birinci yerin sahibi oldu, öz nəticəsini göstərdi. Bundan sonra da inanıram ki, Nihat yaxşı nəticələr göstərəcək, inşallah çempion olacaq və davamlı gələcək. Nihat məşqlərdə yaxşı çalışır və bu cür yaxşı çalışmaqla mən inanıram ki, davamlı məşqlərə belə, yəni, həvəslə çalışsa, həvəslə davam etsə, mən inanıram ki, o yaxşı nəticələr əldə edəcək.